Salam değerli izleyicilerim, mən Elşanusta yenə sizinləyəm. Bugünləri mən BMW 39, Y39 markalı avtomobilinin çəkişini eləyib sizə göstərmək istəyirəm. Burada deməli maşın üzdən kraskalanacaq. Maşını üzdən kraskalayacağım və bəzi yerlər ki var, qüsurlar ki var, bunları sizə göstərmək istəyirəm. Bu belə bir şəkildə lak, kraska, yanı buje demək olar ki bir şey yoxdur burada. Kapot normalda yaxşıdır. Yəni kapotda əziyi, batıq zat yoxdur. Sadəcə olaraq beləncinə bir qüsur ki var. Belə bir şəkildədir. Lak yanıb. Gördüyünüz kimi. Maşını üzdən kraskalayacağım. Yüngül belə sürtünmələr, batıqlar zatlar olub. Mən bunu çıxartmışam bazardan o qədər. Belə xırda batıqlar zatlar var. Bu hissələrdə belə yerlər var. Yüngül bu saat göstərəcəm sizə. Bu hissəyə nəzər eləsəz görəcəksiniz, orada yüngül batıq var. Belə bir şəkildədir gördüyünüz kimi bu hissədə. Yəni belə batıqlar yəni çoxdur. Hər yerdə var demək olar ki. Belə burada var, nə bilim. Maşında pasatan yer bir dənə burdadır. Bu hissədə də pasatan yer. Bunu inşallah bacardığım qədər. Düzdür, mən pasa garanti vermirəm. Amma nə qədər də olması bacardığım qədər bu hissələri qaşıyacağım. Çünki iki detalın birləşməsində olanda, yəni o iki detalın birləşməsinin əgərsə arasında pas gedibsə, mən ona heç nə eləyə bilmirəm. Müəyyən vaxtdan sonra, yəni bir aya da çıxa bilər, beş aya da çıxa bilər, beş ilə də çıxa bilər. Mən ona garanti vermirəm. Sadəcə olaraq bacardığım qədər yəni təmizləyirəm. Yüngül belə atmetika vermişəm ki, yəni yaddan çıxmasın. Bu qapıda daha çox qırışlar var. Gördüyünüz kimi bu kantın üstünə nəzər eləsəz görəcəksiniz. Belə bir şəkildədir. Aşağı qapıda da var. Gördüyünüz kimi. Həmçinin də qabağda kapının üstünde uçan qabaq tarafında görsəniz, burada da var. Kırlada da var. Önce atmetika vermişəm. Böyle maşın bu vəziyyətdədir. İnşallah bunu sökmüşəm. Bamperlər. Böyle bir şəkildədir bamper. Bilmirəm. Nətər olacaq, bunu aparım verim gərək paykaya, bunu paykalasınlar. Çünki içərdən buna gördüyünüz kimi belə bir şey qoyublar. Bilmirəm, bunu nəyə görə qoyublar, Zakulovka ilə zadına işləyiblər, epoksid də çəkiblər bura. Bu tərəfdə də həmçinin. Nəysə, day, bunu kim işləyib, nə işləyibsə. Deşiyi də şpaklovka ilə gördüyünüz kimi bağlayıblar. Arxa bamper. Belə çatlar var. Və üst tərəfindədir. Onu da sizə göstərmək istəyirəm. Burada yüngül çat var. Burada da var. Oşun bamperlər paykaya gedəcək. Qüsurlarda köhnə çatdı nəticə. Nəysə, maşını üzdən kraskalayacağım dəyərli izləyicilər. İnşallah bunu çəkişini etap-etap sizə çəkib göstərəcəm. Damını da kraskalayacağım. Bunları yəqin ki, indi yəsindən razılıq alsam, bunları əgərsə dəyişsə, bunları da çıxarılacağım ki, meşat eləməsin. Adətən ora şunurzat qoyub, nəsə bir şey eləmək olur, amma vəziyyətə baxacaq, iş prosesi özü göstərəcək.
Hele ki proses devam ediyor. Burada da böyle bir kusur var. Hele ki bu kadar. Değerli izleyicilerim, maşının bütün belə deyək, nə qədər qüsurlar ki var idi, onların hamısını işləmişəm. Qapıların arasına girməyəcəyi dediyim kimi yüngül belə hardakı batıqlar, zatlar, xırda bir daş izləri zatları ki var idi, mən onların hamısını işləmişəm. Bu saat hal-hazırda maşın quruntlanıb, üstündən prayevka da vurmuşam, qara quruntuna işləmişəm. Damda elə bir ciddi bir qüsur yoxdur. Sadəcə olaraq matovqalanıb, kraskalanacaq. Təmiz öldürəcək kraskasını. Hal-hazırda aksesuarları işləyirəm. Yəni yüngül, xırda bir qüsurları var. Onları da aradan qaldırmaq üçün işləmək lazımdır. Maşını hələ yumamışam. Maşın tam şukurkalanandan sonra opşi maşın yuyulacaq. Belə bir şəkildədir maşın. İndi bamperləri şukurkalayıram. Üstündən də 800-lik şukurka ilə təzdən yenə yuyacaq. Quru-quru işləyirəm mən. Arxa bamper üçün hazırdır. Gördüyünüz kimi hazır sürtülüb. Burada da xırda aksesuarlar ki var. Onlar hamısı düzəlir. Quruntlanacaq. Sonra da mat kraska vurulacaq. Disklər uje kraskalanıb hazırdır. Disklər mən kraskalamamışam. Ayrı yerdə kraskalatdırıb yəsi. Ümumiyyətlə mən çalışıram diski yəni götürməyim. Vaxtım olmadığına görə ona görə diskləri götürmürəm. Belə bir şəkildədir maşın. İnşallah etap-etap dəyərli izləyicilərim. Bunu çəkib sizə göstərəcəm ətraflı olaraq. Hələ ki proses davam edir. Maşını da opşi yumalı yox əslində. Quruntdan sonra maşını yuyacağım. Beləliklə maşınımız hazırdır. Dəyərli izləyicilərim. Maşını polunu bağlamışam. Bu maşın üzdən kraskalanacaq. Kod 364-dür. Rəngin kodu. Və gördüyünüz kimi bütün hamısı bağlanıb. Səliqəli bir şəkildə lukun rezini çıxmadığına görə ona görə də məcburiyyət qarşısında bunu akuratla bağlamışıq ki tam, yəni kraska lak rezinin arasına qədər girsin. Həmsinin də bu hissələrdə bu hissələr hamısını bağlamışam. Motorda bəzi yerlər ki var, motorxanada kırlanın dodaqları kraskalanıcı və bu kırlar kraskalanıcı. Bu maşın üzdən kraskalanır. Opşamsı bağlanıb, gördüyünüz kimi indi təkərləri də bağlayacağım və başlayacağım kraskaya, bazanı vurmağa. Güzgülər, bamperlər hər ikisi hazırdır. Damın, qırağın qamışı və burada buferdə olan aksesuarlar ki var. Bunların hamısını indi silib və başlayıram kraskalamağa. İnşallah tam kraskalanandan sonra ətraflı çəkib sizə göstərəcəm dəyərli izləyicilərim. Beləliklə dəyərli izləyicilər, maşının bütün baza işləri yəni qutardı, kraskalama işi qutarıb maşının. İndi başlayacağım lak vurmağa. Bir yarım saat ta qədər gözləyəcəm ki tam qurusun. Bu saat hal-hazırda burada pes yanır. Temperatur 35 dərəcədir. İnşallah burada gördüyünüz kimi təzə vurmuşam. Hələ nəmdir kraska. Tam gözləyəcəyik qurusun və başlayacaq. Başlayacağım daha doğrusu lakını vurmağa. Güzgülərdir, hazırdır. Bamper hazır, kırışka hazır. Qabağ bamperdir və
damam kalmışlardı. Bir de burada faran aşağı askilerdi. Bunları da kraskalamışım. Bunları yiyesi dememiştim bana ama maşına uygun olarak ben bunları kraskalamışım. Böyle bir şekilde de maşın. İnşallah başlayacağım. Laka. Tam lak kurtarandan sonra etraflı olarak yine bunu çekip göstereceğim. Çünkü burada örtüm, kraskanın örtümü. Yani ben bunu kraskasına biraz çok vurmuşam. Belediyeyi hardasa 5 kat yani vurmuşam. 5 defa fırlamışam maşının başına. Her bir detallarda da ki yani aksesuarlarda da 5 defa vurulup ki tam örtüm olsun, hiç ne bilinmesin, hiç ne kalmasın karanlık bir şey. İnşallah tam laka başlayıp kurtarandan sonra etraflı yine size çekip göstereceğim bunu. Beləliklə, değerli izleyicilerim, maşının kraska işi tamamlanıp bazanı vurmuşam, lakı vurmuşam. Baza 5 kat vurulup, lak ise 4 kat vurmuşam. Maşını size göstermek istedim. Heç bir yerde yani axıntı falan yoktu. Var axıntı daha doğrusu, ama bir yerde de onu da özüm yani bilerekten böyle deyək axdı. Burada bazı tozlar, zatlar gördüğünüz kimi böyle tozlar var. Bazı yerlerde onları ben şkurka polirovka edip vereceğim maşını. Maşını polirovka edip vereceğim yiyesine. Hemsinin de böyle bazı yerlerde böyle zirzibirler, zatlar. Hemsinin de bu hisselerde böyle zirzibirler. Ve burada bilmirəm bu su ləkəsi səhvləmirəmsə bu ağzımdaki aspiratordan düşdü bu hissəni vuranda. Buradan düşüb bunu yani bərpa edəcəm mən. Bu düzələcək. Burada heç nə qalmayacaq. Belə detallar hamısı ideal vəziyyətdədir. Ucə gəlib baxıblar maşına. Yani detalların düzlüyü önəmliydi buradaki. Yani detallar yani düz çıxsın. Belə bir şəkildədir. Çox gözəl şəkildə çıxıb. Bu hisselerde kusurlar çok idi. Burada da həmçinin de bu hisselerde de var idi. Yüngül burada akıntı ki var. Bunu size göstermek istedim. Böyle bir şekilde de akıntı gördüğünüz gibi. Burada akıntı var. Buradan da seni göstereceğim. Böyle bir şekilde de. Burada hırda deşikler olduğuna göre ben bura biraz lakı biraz çok vurdum. Yani bir iki kat artık vurmuşam buraki. Yani deşikler örtülsün. Ve ben burada deşikleri örtmek için lak vurdum ki. Buradaki böyle bir lakın fesatları çıxdı üzere. Yani aktı. Ona göre de bunu da temizleyeceğim. Böyle maşın eladı. Her şey kaydasındadır. Heç bir kusur. Artık kusurlar yoktu. Sadece olarak tozdu. Burada maşın işleyelim diye ona göre. Burada tozduk. Tozlat var maşının üstünde. İnşallah gözleyeceğim. Bir müddet geçsin. Sonra başlayacağım bunu polirovka eləməyə. Obşi maşın şkurkalanacak. Ve polirovka olunacak. Böyle bir şekilde maşın bütün zamok, mamok her şey sökülüb. Bamperler uca hazırdı. Her ikisi hazırdı bamperlerin. Hırda aksesuarlar ki var idi. Onlar hamısı kraskalanıb. Mat şeklinde olub. Buralarda kraskalanmışam ben bu stoykaları. Bunlar da matdı. Böyle değerli izleyicilerim. Faraları hələliyə bağlamışam üstüne. Ola bilər ki maşını polirovka eləyəndə üstündən yüngül aparatla gedim ki nə qədər də olmasa rəngi asılsın. Belə bir şekilde de değerli izleyicilerim maşın. İnşallah maşını polirovka işi tamamlanandan sonra maşını yığacağım. Onda uca etraflı size göstereceğim. Ne var ne yok. Hamısını əməlli başlı size göstereceğim. Her şey kaydasındadır. Heç bir artıq bir qüsur zadı yoxdur. Sadəcə olarak
iki tane benim hoşuma gelmeyen kusurlar ki var idi. Burada Kraska'da su izi düşüb belə bu hissədə və qabaqda kırlada olan axıntıdır. Qalanı heç bir şey yoxdur. Sadəcə olaraq tozlar zatlarda onlar da demişəm. Yəni həmişə bütün videolarımda deyirəm ki mən olmadım, qeyri-adi bir rəngsaz oldu. Yəni qaraj sistemində kraskalanan maşınların hamısında toz olur. Buna əhəmiyyət verməyin. Bunlar şukurkada təmizlənən şeylərdir hamısı, düzələn şeylərdir. Üstündən də polirovka elirsiniz, vabşa işinə bilinmir. Ona görə də narahat olmayın belə şeylərə görə. İnşallah maşını tam yığandan sonra polirovka eləyəcəm, sonra başlayacağım yığmağa. Ondan sonra ətraflı sizə çəkib göstərəcəm. Beləliklə, dəyərli izləyicilərim, maşının bütün zirzibirlərin hamısını götürmüşük. Yəni tozlar, zatlar ki var idi, hamısını təmizləmişəm. Maşın 2000'lik, 2500, dalıca 3000'lik şukurka vurmuşam və 6000'liklə axırda yumuşam. Bu saat maşın hal-hazırda gözünüz gördüyünüz kimi motovkalanıb hazırdır. Bunu başlayacağım indi polirovkaya. Bu hissələrdə axıntılar ki var idi, mən bunları götürmüşəm, bunları sizə göstərmişdim və burada bir iki dənə su izləri ki var idi, bunları da götürmüşəm, bunları polirovkadan sonra sizə çəkib göstərəcəm. Belə bir şəkildədir maşın, damlı da motovkalamışıq, hazırdır. Yəni birinci 2000'liyi vuranda tam yəni parıltısı ölür, sonra yavaş-yavaş şukurka ilə onun parıltısını açıb və dalinə işi polirovka eləyəcəyik. Belə bir şəkildədir maşın. Maşını tam polirovka edəndən sonra ətraflı sizə yenə çəkib göstərəcəm. Disklər dəyişilib, diskləri, yəni yiyəsi, bunu mən kraskalamamışam sadəcə olaraq. Saat çəkildi disklər, ayrı yerdə kraskalatdırıb. Mən yəni kraskalamamışam. Belə bir şəkildədir maşın. Tam polirovka qutarandan sonra bunu sizə çəkib göstərəcəm, dəyərli izləyicilərim. Beləliklə, dəyərli izləyicilərim, maşının bütün, yəni bu polirovka işi hamısı tamamlandı. Polirovkanı mən bu saat qutarmışam. Bunu mən polirovka eləmişəm, bunu sizə göstərmək istəyirəm. Nə qədər ki, zirzibirlər, zatlar ki var idi, cızıqlar, zatlar, bunlar hamısı getdi. Buradan sizə bir şey göstərmək istəyirəm ki, burada vaxtilə, mən bunu sizə göstərmişəm, bu hissələrdə gördüyünüz kimi heç bir lakın izi yoxdur. Yəni burada axıntı var idi. Mən bunları sizə göstərmişdim. Bu hissələrdə və bu hissələrdə deşik olduğuna görə mən onları doldurmuşdum etap-etap. Yəni bura 6 qat, 5-6 qat yəni mən kraska lak vurmuşdum bu hissəyə. Yəni tam dolsun deyə, sonra şukurkalayanda hamar olsun deyə. Qapılarda qətiyyən qırışlar qalmayıb. Buradan sizə bunu göstərmək istəyirəm. Ümumiyyətlə, heç bir şey qalmayıb qırış-mırış. Əsas bu qapılara görə maşın gəlmişdi bura. Altında da həmçinin qapı ideal bir vəziyyətdədir. Və burada su izləri ki var idi. Bunları da mən götürmüşəm. Burada su izləri var idi. Aspiratordan bu hissəni vuranda. Aspiratordan tökülmüşdü, ağzımdakı aspiratordan tökülmüşdü, buxarlanma olmuşdu deyə ona görə. Burada da su izləri var idi, kapot, bagaja da düşmüşdü, kırlaya da düşmüşdü. Bunları da mən götürdüm, tərtəmiz, əla bir vəziyyətdə. Bütün bu aksesuarlar hamısı matlaşıb, altındakı aksesuara qədər. Stoplar polirovka olunub, bütün kantlar, zatlar hamısı akuratına oturub yerinə, bunlar da kraskalanıb. Və bu stoykaları kraskalamışam mat rəngində. Bumper də ideal bir şəkildə də oturub, qaqbalajına yeri yerində.
Heç bir zazor zat qalmayıb, hamısı qaydasındadır. Bircə burada bu kantın qulağı kırıq olduğuna görə mən bunu yüngül az bir miqdarda germetikə vurmuşam ki, o da belə deyək, bütün ustalar hamısı vurur onu. Bu məcburiyyət qarşısında olanda, yəni onu vurursan, belə əla bir şəkildədir. İnşallah bu hissələri də kraskalamışam. Orada 39'larda ən eybəzər yer oradır. Onları hamısı kraskalanıb, hər iki tərəfdə kraskalamışam. Diskləri mən kraskalamamışam. Diskləri ayrı adam kraskalayıb, yəni yiyəsi aparıb kraskalatdırıb. Sadəcə olaraq mən maşını kraskalamışam. Damını da sizə göstərim. O nə qədər ki, zirzibillər, zatlar ki var idi. Mən bunları dəfələrlə deyirəm. Amma adətən el olur ki, müştəri bura gələndə yəni bu zirzibilləri tozlu zadı yəni görür. Bu ümumiyyətlə qaraj sistemində kraskalanan maşınların hamısında toz olur. Yəni bundan narazılıq etməyin. Dəyərli izləyicilər, məni izləyən buradan hər kəsə səslənirəm ki, belə şeylərdən narazılıq eləməyin. Yəni, ay maliyar niyə bugünə qaldı bu? Maliyar bazarsa, yəni onu hamısını təmizləyəcək. Gördüyünüz kimi kapot, hər bir şey qaydasında. Güzgülərin bu boğazları da matlaşıb, qraskalamışam onları. Belə bir şəkildədir maşın. Təşəkkür edirəm, dəyərli izləyicilərim. Buradan hamımızı salamlayıram. Məni izləyən hər kəsi var olun. Minnətdaram məni izlədiyinizə görə. Like qoymağı unutmayın. Abunə olmağı unutmayın, dəyərli izləyicilərim.